Yani devlet memurları çıkıp televizyonlarda, nem başka sahiplerde deyirler inkişaf gedir, nem deyirler yaxşı yaşıyor. Yoxsulluq dərəcəsi demək olar ki sıfırdır, ama hanı sıfırdır? Yani bir tane o qalıb and olsun Allaha benzin götürən ailə qarşı, uşaq qarşı özümü yandıram. Canım qutarıb, cəhəndim zülümü. Qaraşov İlkin bir neçə il əvvəl iş qəzası səbəbindən ağır bədən xəsarətləri alıb. Bir müddət öncə kanalımız vasitəsilə müalicə səbəbiylə aidiyyatlı orqanlara və xalqa səslənən Qaraşov İlkin indi də şikayətçi kimi bizə müraciət edib. Yataq xəstəsi olan İlkin onsuz da ağır sosial vəziyyətdə yaşadığını, bu azmış kimi, üstəlik onlara verilən sosial müavinətin də bir müddət əvvəl kəsildiyini bildirir. Mənim səsimi çatdıram, sizdən xahiş edin. Prezidentimiz bəlkə görər, prezidentimiz amma kömək istəyəm ki, yəni, kömək eləsin, mən bu işimə baxsın. Yəni, tək mən deyirəm, mənim kimi nə qədər insan var ki, pensiyası kəsilib, sosial yardımı kəsilib. Amma fakt ki, mənim buna ehtiyacım var, mənim heç yerdə işləyənim yoxdur, mən əllə idarə oldum. İki körpəm var. Kızım 8 yaşı var, 2-ci sinifdə oxumalıdır, 1-ci sinifə gedir. Oğlum da 10 yaşı var, 4-ci sinifə gedir. Piyada məktəbə, 3 kilo, 4 kilometr yolu piyada gedib gəlir. Yəni, mənim 30 qədim yoxdur ki, mən avtobus pulu ola verəm ki, məktəbə geçsin. Mən də katatirdən yaşayıram, sizi katatirdən. Yəni, əməliyyat olmuşam ki, o bayaltı katatirdən yaşayam. Yaralarım, yataq yaralarım çoxdur. Yəni, hələ birini göstərirəm sizə, çoxdur yataq yaralarım. Pampres, mən pampres salım, ay imkanım yoxdur. Klinoka yerimə yataq sərma, paket var klinoka, onu almaq imkanım yoxdur. Mən malicə elətdirə bilmirəm, ayaqlarım da sürgüc gedir. Mən də sabahın əsgərim böyüdürəm, sizdən xahiş edin. Yəni, mən də ürəyimdə ağzım var, mən də uşaqlarım İstədiklərini eləyə bilirəm. Xahiş edirəm, Sahil babaya və bu müraciətini çatdırır ki, yəni bu zülümü Allah götürməz. Yəni, dövlət məmurları çıxıb televizorlarda, nəm başqa saytlərdə deyirlər inkişaf gedir, nəm deyirlər yaxşı yaşayır, yoxsulluq dərəcəsi demək olar ki, sıfırdır, amma hanı sıfırdır? Yəni, bir tane o qalıb and olsun Allaha, benzin götürən ailə qarşı, uşaq qarşı özümü yandıram. Canım qutarıb, cəhəndim zülümü. Cəhəndim əzabıdır. Cəhəndimdə belə zülüm yoxdur ki, bunu bizə Sahil baba eləyərək yaşadır. Sizdən xahiş edirəm, Allah and olsun da ürəyim doldu, ürəyim patlıyor ki, kimə deyim dərdim. Bir ümidim gələn yer ambosmandır. İnsan hüquqlar idarəsi, oraya da müraciət elədim. Bu, onu sizə yönləndirir, onu sizə yönləndirir, başlarından atmasın. Yəni, bir sözünə rüşvət istəyirəm. Mən dost xırmətinə göndərdilər, sonra Hasan xırmətə göndərdilər. Orada da başqa yerə göndərdilər, dedilər, qardaş, 2 illik, əvvəl 2 illik idi, 1000 manata cavab edirlər, rüşvət alıb cavab edirlər, indi 500 manata.